Salam əziz izləyicilər, əziz qardaşlar, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün mart ayının 8-i 2026-cı il. Əziz qardaşlar, buyurun baxın, bax belə iki baş yanı balalı inək satılır. Videoya sona qədər baxın, ikinci maldan da məlumatınız olsun. Əziz qardaşlar, gördüyünüz bu birinci qarına doğub təmiz anqus cinsidir, dişi balalıdır. Südü səhər axşam mal sahibinin dediyinə görə 15-16 litr, qiyməti 4300 manata deyilir. Real alıcı olsa qiymətdə razılaşma yeri var. Mal da maşallah olsun. Gördüyünüz kimi göz qabağındadır. Buyurun baxın. Kim almaq istəsə getsin yerində də sağsın, yoxlasın, alsın. Gördüyünüz kimi mal sahibi əmcəklərini yoxlayır. Hamısı işlək. Pilə kimi əmcəkləri var. Ünvan Cəlilabad rayonu. Əziz qardaşlar, gördüyünüz bu ala qara inək də 3-cü qarına doğub, erkək balalıdır. Bir həftə doğub. Südü səhər axşam mal sahibinin dediyinə görə 18 litr, qiyməti 4500 manata deyilir. Aşağı yeri var. Buyurun baxın, heyvan da göz qabağındadır. Ünvan Cəlilabad rayonu. Kim almaq istəsə, getsin yerində də sağsın, yoxlasın, alsın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın ki, yeni satılan mallardan xəbərdar ola biləsiniz. Buyurun baxın, mal da göz qabağındadır. Bir həftəlik yanında super dişi balası var. Almaq istəyən qardaşlar əlaqə saxlasın.